Hər vaxtınız xeyir, mən Sahibə Nəzərova sizə hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu, əsasən yağmursuz olacağı gözlənilir. Havanın temperaturu gecə 13-17, gündüz 23-28 dərəcə isti olacaq. Naxçıvan Muxtar Respublikasında bəzi yerlərdə yağıntılı olacağı gözlənilir. Havanın temperaturu gecə 9-14, gündüz 22-27 dərəcə isti olacaq. Yuxarı Qarabağ bölgəsində fasilələrlə yağıntılı olacağı gözlənilir. Havanın temperaturu gecə 5-10, gündüz 22-27 dərəcə isti olacaq. Qərb bölgəsində bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Havanın temperaturu gecə 11-16, gündüz 21-26 dərəcə isti olacaq. Şimal qərb bölgəsində ara bir yağış yağacağı gözlənilir. Havanın temperaturu gecə 10-15, gündüz 20-25 dərəcə isti olacaq. Şimal bölgəsində ayrı-ayrı yerlərdə yağış yağacağı gözlənilir. Havanın temperaturu gecə 10-15, gündüz 20-25 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında isə hava əsasən yağmursuz olacaq. Temperatur gecə 13-17, gündüz 23-28 dərəcə isti olacaq. Cənub bölgəmizdə ara bir yağış yağacağı gözlənilir. Havanın temperaturu gecə 14-17, gündüz 21-26 dərəcə isti olacaq. Qərbi Azərbaycanda ara bir yağış yağacağı gözlənilir. Temperatur gecə 14-17, gündüz 23-26 dərəcə isti olacaq. Belə, siz hava haqqında məlumatla tanış oldunuz. Sağ olun, salamat qalın.